Hər kəsə salam, Öznet kanalına xoş gəlmişsiniz. Dostlar, bugünkü videoda M10-da qeydiyyatdan necə keçmək lazımsa o barədə danışacağıq. Bunun üçün sadəcə olaraq mobil tətbiqi yükləmək lazımdır. Daha sonra başlamaq düyməsini seçirsiniz. Başlamaq düyməsini seçəndən sonra mobil nömrənizi qeyd edirsiniz. Mobil nömrənizə təsdiq mesajı gələcəkdir. Həmin mesajı daxil etməlisiniz yenidən tətbiqə. Ümumiyyətlə, M10 nədir? Bu pul qabıdır. Yəni, siz ondan adi qaydada faydalana bilərsiniz. Bir çox ödənişlər edə bilərsiniz, pul göndərə bilərsiniz, qəbul edə bilərsiniz. Daha sonra təsdiq mesajı daxil edəndən sonra təsdiq et düyməsini seçirsiniz və ondan sonra artıq şəkilinizi çəkməlisiniz ki, özünüzü təsdiq edəsiniz. Davam et düyməsini seçirik. Şəkilinizi çəkəndən sonra daha sonra kodu daxil edirsiniz, həmin kodu təkrarlayırsınız və bununla da qeydiyyatdan keçmiş olursunuz. İstəsəniz Face ID-ni də aktivləşdirə bilərsiniz və bu qədər. Daha sonra əgər siz şəxsiyyət vəsiqəsinin fin kodunu daxil etsəniz, o cümlədən Rusiyadan pul da göndərib qəbul edə bilərsiniz. Ümid edirəm ki, bu məlumat üçün faydalı oldu. Biz M10 haqqında hər hal videolar çəkəcəyik, yəni onun daxilində xidmətlərdə necə faydalanmaq lazımsa o barədə. Bugünkü video məhz qeydiyyatla bağlı idi. Əgər hər hansı bir suallarınız olsa, mütləq şəkildə kommentlərdə qeyd edin. Kanalımıza abunə olmağını unutmayın və öz-özünüzə yaxşı baxın. Növbəti videolarda görüşmək ümidi ilə.